Yasamal rayonu Məhəmməd Xiyabani küçəsi və İnşaatçılar prospekti bu dəqiqələrdə sanki bir gölü xatırladır. Səhər tezdən işə getmək üçün evdən çıxan insanlar az müddət ərzində yağan yağışdan sonra bu mənzərə ilə qarşılaşırlar. Yasamal rayonu icra hakimiyyətinə bu gözəl payız günündə Bakı sakinlərinə kanalizasiya sularının da qaynayıb qarışdığı bu üfunətli gölə görə çox minnətdarıq. Əminik ki, Yasamal rayonu icra başçısı, yeni islahatçı kadr İlşad müəllim bu mənzərənin ərsəyə gəlməsi üçün çox çalışıb.